ev şəraitində necə şam hazırlamaq olar? Bu barədə bizə bizim Qasım danışacaq. Buyur Qasım. Stəkan şamlar üçün yarpaq soyadan istifadə edirəm və yarpaq soyanın xüsusiyyətlərini lövhədə qeyd eləmişəm. Çox həssasdır. Biz onu yüksək dərəcədə əridə bilmirik. Dəqiqlik tələb edən bu işə başlamazdan öncə Fidan xanım soyanın miqdarını öyrənmək üçün çəkir. Daha sonra isə onu qaba əlavə edərək benmari üsulunda əridir. Elə şam hazırlamağın incə məqamlarından biri də bu mərhələdir. İşin həssas yeri isə əridilən maddənin dərəcəsidir. Əgər onu düzgün dərəcədə əritməsəm, sonra düzgün dərəcədə qaba tökməsəm, ətri düzgün dərəcədə qarışdırmasam, onda ideal formada şam alınmayacaq. Bu sirri yalnız işin ustaları bilir. Ama siz bunun dərəcəsini bilmirsiniz. Öz işığı ilə qaranlıqları aydınladan şamımız artıq hazırdır. Ətri əlavə elədim və qarışdırdım. İndi səs təkana tökəcəm. Şamı öz qabına əlavə elədim. İndi isə bir neçə saat gözləməliyəm ki, o qursun və şam tam hazır olsun. O vaxtda cansa fitil sabitləyicimlə fitili ortada qalması üçün sabitləyəcəm. Artıq bir ildir ki, şam hazırlamaqla məşğul olan Fidan Əlisoy deyir ki, bu işi öyrənmək ona heç də asan olmayıb. Yerli mənbələrdə məlumat tapa bilmədiyi üçün xarici istehsalçılar olan Amerika Birləşmiş Ştatları və İngiltərə kimi ölkələrin resurslarından istifadə edib. Hər şeyə rəğmən işinə sevgi ilə yanaşan müsahibim bununla bir növ gündəlik qayğılardan uzaqlaşır. Əl işi ümumiyyətlə insanı rahatladır, stresdən uzaqdır. İkincisi isə sırf təbii maddələrlə işləyirik. İstər soya olsun, istər ətirlər olsun. Tərkibində heç bir kimyəvi maddə yoxdur. Buna görə də sağlamlıq üçün də çox yaxşıdır. Bir şamın ərsəyə gəlməsinə elə də çox vaxt lazım deyil. Lakin onun tam istifadəsi üçün quruması əsas şərtlərdəndir. Şamı yandırarkən bir sıra qaydalar var ki, onlara əməl etmək vacibdir. Şam əslində çox qısa müddətə hazır olur. Yəni, biz onu proses kimi yarım saatda 40 dəqiqə həll edə bilirik. Sadəcə şamın quruma müddəti biraz vaxt aparır. Məsələn, belə qablarda 3 saat, 4 saat ərzində tam içərisinə qədər quruyur. Bir də bizim qəliblərimiz var. Qəliblərin də böyüklük və kiçikliyinə görə yenə 1 saatdan 24 saatə qədər də quruya bilər. Fitil uzun olarsa tüstü vermə ehtimalı var və alovu hündür olma ehtimalı var. Bu da bizim üçün o qədər də yaxşı deyil. Şamımız həm tez əriyib bitə bilər, həm də olduğumuz mühiti çirkləndirə bilər. Ətir vermə qabiliyyəti də azala bilər. Şamın ətrafa yaydığı işıqla yanaşı onun ətri də önəmlidir. Fidan Əlisoy deyir ki, ətirlərə olan tələbat fəsildən fəsilə dəyişir. Qışda insanlar daha çox önəm verirlər, yəni müştərilər daha çox istəyirlər şokolad, kofe qoxusu kimi, bişinti qoxuları, sonra darçın, zəncəfil, belə qoxulara üstünlük verirlər. Yaz və yaydasa daha çox lavanda, akva qoxularını üstün tuturlar. Yəni sərin qoxular yayda, isti qoxularsa qışda istifadə olunur. Mütəxəssislər hesab edirlər ki, təbii məhsullardan hazırlanan şamların qoxusu və ətrafa yaydığı işıq insanlarda xoş əhval-ruhiyyənin yaranmasına rəvac verir.